Salam əzizlərim, hər vaxtınız xeyir olsun. Kanalıma xoş gəldiniz. Mən bu gün sizlər üçün ev şəraitində meyvələrin dondurularaq qışa saxlanılması haqqında videonu paylaşıram. Ümid edirəm ki, sizlər üçün xeyirli bir video olar. Və mən bunları meyvələr olaraq, mən əriği götürmüşəm və vişnəni götürmüşəm. Mən bu meyvələrdən istifadə edərək onları, baxın, bu cür salafonlardan istifadə edirəm bu salafonlara yerləşdirərək mən onu soyuducunun e, bux xanasına yığacam və qış üçün saxlayacağam. Qışda açdığınız zaman siz saxladığınız meyvələri şirniyatlarınızda, bir çox yeməklərdə istifadə ed edə bilərsiniz. Çox gözəl qalır, e, olduğu kimi qalır və yəni mən məsləhət bilərdim ki, siz hazırlayasınız, salafonlara yığasınız və paketləyib bus kanallarınıza yığıb saxlayasınız qış üçün. Əvvəlcə gəlin iş nədən başlayaq? Vişnələrin saplaqlarını qopartmışam, tamamilə tər təmiz yumuşam. İndi isə bir ədəd salofan götürürəm və salofanımı açaraq içərisinə yerləşdirirəm. Mən vişnələri bu şəkildə yığıram. Baxın, mən bir cərgə yığdım, çünki bunu işüstə üst əgər qoysanız Bu zaman meyvələr bir-birini əzəcək və çıxartdığımız zaman görəcəksiniz ki, qaralmış vəziyyətdədir. Meyvələrin bir-birinə toxunduğu hissə qaralacaq. Bunun üçün sadəcə olaraq bir cərgə bu formada yığmaq lazımdır və bu hissəni bağlayıram. Digər salxanlara da bu formada yığıram. Gördüyünüz kimi mən artıq vişnelərimi bu şəkildə yığdım. İndi isə mən ərikələrə keçirəm ərikləri yığmaq istəyirəm. Ərikləri də yığmaq üçün bucür sarı əzilmişlərini yığmaq olmaz. Çünki bunun buxandan çıxartdığınız zaman görəcəksiniz ki, tamamilə əzilmiş haldadır, əriyib axacaq. Bunun üçün isə bu bu cürləri etmirik və biraz xırda da ola bilər, iri də ola bilər. Ancaq boş olmasın. Bu forma olanlarını yığaraq salofanlara yığıram. Ərikləri hazırlayan zaman istəsəniz 2 hissəyə bölə bilərsiniz, iki idlər də çıxarda bilərsiniz. Əgər istəməsəzdə bütöv şəkildə qoya bilərsiniz. İndi isə salafonlara yığıram mən. Salafonlara əriklərin, əriklərin xırdalarını bir salafona yığıram, ayrı, irilərini başqa bir salafona. Yəni bölürəm ərikləri eyni formada olanlarını bir salafona yığıram. Gördüyünüz kimi mən artıq salofan torbalara yerləşdirdim. Hər birini ayırırəm, sarılarını başqa ayrı bir salofana, ağlarını, yaşıllarını başqa bir salofana yığaraq bucır hazır etdim e, və artıq bitdi. Gördüyünüz kimi artıq hazırdır. İndi isə mən bunları e, götürürəm və pusxanıya yığıram və pusxanıya yerləşdirirəm e, və artıq qış üçün hazırdır. Qışda da açırsınız, don vəziyyətdə olur. Açırsınız və o donu açıldıqdan sonra istifadə edirsiniz. İstəsəz yeyə bilərsiniz, istəsəz şirniyyatlarınızda istifadə edə bilərsiniz. İnam ki çox dadlı və ləzzətli olur. Yəni tövsiyə edərdim ki, siz də bu cür yazda yayda olan meyvələri saxlayarsınız qışa. Busxanada çox gözəl qalır. İndi isə aparıram mən bunları soyuducumun busxanasına yerləşdirirəm. Mən artıq soyuducumun buzxanasına yerləşdirdim. Gördüyünüz kimi bucür yerləşir və mənim soyuducumun buzxanası 2 dənə olduğundan mən əti bir hissəyə, meyvələri isə bir hissəyə yığıram. Sizlər üçün də məsləhətdir olar ki, ətlə meyvəni bir-araya yığmayasınız. Əti bir, bir hissəyə, meyvələri isə bir hissəyə yığsanız, bir-birlərinin qoxuları keçməz. Hələlik sizlerle sağollaşıram. Ümid edirəm ki, sizlər üçün xeyirli bir video oldu. Əgər videolarımı bəyənirsinizsə, like etməyi və kanalıma abunə olmağı unutmayın. Hələlik sağ olun.